Sözün əsl mənasında çox ideal bir mənzildir, çox super bir mənzildir. Qiymət çox əla bir qiymətdir. Hörmətli izləyicilər, gününüz uğurlu olsun. Bu evdə nə axtarsan var, hər şeydə keyfiyyətlisindən, bahalısından tam şəxsi bir mənzildən söhbət gedir. Mənzilimizin qonaq otağıdır, hörmətli izləyicilər. Baxın, belə bir genişlikdə, gözəllikdə qonaq otağı. Xırdalan dairəsində. Ərazi olaraq düz Xırdalan dairəsində, ərazini tam göstərməyəcəm. Açar birbaşa şəxsən özümdədir. Kimə də lazım olsa əlaqə nömrəm var, zəng eləsin. Studiya zal tipi bir mənzildir. Burada hər bir şeyə qədər qeyd olunub, hər şey zövqə görə inşa olunub. Ev yiyəsi öz zövqünə görə hər bir şey dizayn olub. Çox əla bir mənzildir. Qiymətdə bazar qiymətindən aşağı bir qiymətə təklif olunur. Hörmətli izləyicilərim, kombi sistemi, hər bir şey qurulub. Gördüyünüz kimi radiatorlar quraşdırılıb, cam balkonlar kimi ayrılıb. Ərazi olaraq Xırdalan dairəsində, belə də göstərim. Kupçalı, ipotekaya yararlı, bir daha qeyd edirəm, kim özünə ev axtarırsa, bu günə qədər ev tapmayıbsa, dərhal əlaqə nömrəmizi götürsün, bizimlə əlaqə saxlasın. Çünki belə bir mənzil bazarda demək olar ki, satışda hal-hazırda yoxdur. Sanitar qovşağıdır. Burada da hər bir şey hamısı zövqə uyğun olaraq düzəlib. Tam şəxsi təmirli mənzildir. Hörmətli izləyicilər, ev o qədər ürək açan, geniş, auralı, xoş bir evdir ki, mərtəbə olaraq da ideal bir mərtəbədə yerləşir. Liftli binadır, kupçalı binadır, tam yaşayışlı binadır. 119 min manata sənə çox ideal bir təklif eləyirəm, hörmətli izləyicilərim. Çox əla bir təklif eləyirəm. 119 min manata Xırdalan dairəsində belə bir gözəl, xoş bir auralı ev təklif eləyirəm. Əlaqə nömrəmiz var. Zənglərinizi mütləq gözləyirik. Bu mənzil satışda demək olar ki, çox qısa bir zamanda qalacaq. Kimə nəsib olacaqsa, Allah indidən çoxlu xeyir versin. Gününüz uğurlu olsun.